Rövşanənin qalmaqallı verilişi bağlandı. Əvvəla kanala abunə olub videonu bəyənməyi unutmayın. Aparıcı Rövşanə Ağsəf qızı qalmaqallı səhər efiri ilə vidalaşıb. Millaz olaya istinadən xəbər verir ki, Space səhər proqramının yayımı dayandırılıb. Onun yerinə Raksana Emir və Fariz Əliyevin təqdimatında salamlar verilişi efirə gedir. Rövşanə Ağsəf qızı isə Qarşı Qarşıya adlı layihə ilə həftə içi 5 gün saat 15:20-də tamaşaçılarının görüşünə gələcək. Veriliş gələn həftə start götürəcək.